Türkiye'nin burada mövqeyi həmişə vurğuluyor ki, Türkiye rəsmiləri hər iki ölkə ilə də münasibətimiz yaxşıdır və bu böyük bir faciədir. Yox, əslində yaxşı mənada biz töhfəmizi verə bilərik. Məsəl üçün, siz sabahki görüşdə Türkiyənin bir mövqe ortaya qoyub, hər iki tərəfi yumuşatmaqla bağlı bir fikir irəli sürə bilərsinizmi? Bir məsələni qeyd edək ki, Türkiyə xarici siyasəti bir, yenə deyim, master class göstərir. Bu son dövrlər və son proseslər fonunda həqiqətən də çox mükəmməl bir siyasət yeridir və hesab edirəm ki, gələcəkdə beynəlxalq münasibəti və diplomatiya üzrə gələcək tələbələr bu nümunəni, o cümlədən də Azərbaycan xarici siyasətində, bu nümunəni yaxşı öyrənəcəklər. Tərəflərdən qarşılıqlı iqtisadi əlaqələr var, müəyyən iqtisadi asıllıqlar var və hərbi tərəflərdən biri ilə Ukrayna ilə hərbi əməkdaşlıq var. Amma və Türkiyənin belə deyək ki, Ukraynaya verdiyi silahlar döyüş meydanında Ukraynaya çox böyük faydalar verir. Amma buna baxmayaraq biz görürük ki, Rusiya çox da bunun əleyhinə çıxa bilmir, çox buna etiraz edə bilmir. Və bunun əksinə olaraq tərəflərin dünyada bu dəqiqə hər ikisinin danışa biləcəyi nadir siyasi figurlar və şəxslər var, dövlətlər var. Bunun misal üçün biri deyək ki, Türkiyədir, o birisi Azərbaycandır. Hər iki ölkənin lideri nəsə bir mesaj ötürmək istəyəndə, yəni etibar elədiyi tərəf, yəni neytral belə deyək ki, platforma kimi bu ölkələri Azərbaycan və Türkiyəni görürlər və bu platformanın təşkil olunması və dünyaya göstərilməsi ki, bu bölgədə sülhün təminatçısı kimi Türkiyə həqiqətən necə böyük rol oynayır, bu həqiqətən də təqdirə layiq bir haldır.